Hörmətli sakinlər, bilirsiniz ki, bugün hamımızın böyük problemimiz yanacaqla bağlıdır. Artıq qış gəlib qapıyı alıb. Marmaray rayonunun bütün kəndlərində odun problemi, evi isitmək üçün yanacaq demək olar ki, insanların ən ağrılı yeridir. Bugün əhalinin 90%-dən evində yanacaq yoxdur, odun yoxdur. Demək, interneti izləyənlərin bir çoxları bilir ki, biz oktyabrın əvvəllərində hörmətli baş nazirin müşaviri Savalan müəllimindən, rayon rəhbərliyi, meşə departamenti, QHT şuralarının rəhbərləri, bir çox kənd sakinləri, birlikdə çay evində bir toplantı keçirdik. Bu toplantı odunla bağlı idi. Hansı ki, hörmətli Savalan müəllimlə biz Facebookda yazışmada bu problemin həlli yolunu axtarıb necə həll edəcəyik, bunun üçün bu müzakirəni, bu toplantıyı demək keçirdik. Toplantıda bütün demək ki, problemlər söylənildi. Sakinlərin hansı ki, dövlət tərəfindən hər bir ailə başına 7 kubdan dövlət tərəfindən ayrılan odun bugün sakinlərin 90%-nə çatmayıb. Bankdan verilən çeklər sakinlərə gəlib çatmır, yox olur. Biz belə qərara gəldik ki, bütün demək bu problemlər danışılandan sonra Meşə Departamentinin nümayəndəsi deyilənlərlə razılaşdı. Və bircə rayon rəhbərliyindən qərara gəldilər ki, bir həftə ərzində Marmaray rayonunun elə birbaşa bu toplantı Sadaqlı ilə bağlı idi. Sadaqlı kənd sakinlərini yanacaqla təmir edəcəklər. Amma çox əfsuslar olsun ki, artıq bir ay keçibdir. Odun böhranı baş alıb gedir. Yəni, heç bir həll olmadı. Bu, sadəcə bir reklam şovdan başqa bir toplantı deyildi. Mən belə görürəm ki, beləncə toplantılar sadəcə reklam xarakteri daşıyır. Elə bil ki, insanların gözünü bağlamaq üçün güya hansısa problem həll olacaq, ancaq heç bir həll olmur. Ona görə biz bugün qərara gəldik ki, artıq bütün Marmaray rayonunun kəndlərində hər bir insan öz xalqını sevən belə bir imza toplama aksiyasına biz start verdik. Marmaray rayonundan 10 mindən yuxarı imza, demək məktubun başlığı sıfır olaraq yanacaqla odundan bağlıdır. Tələbimiz ondan ibarətdir ki, dövlət tərəfindən ayrılan 7 kub odun kimlərə getdi, hansı yolla getdi, niyə yox oldu, niyə əhalinin odunu yoxdur, niyə bu qışda, bu soyuqda insanlar soyuqdan donur. Demək bu 10 mindən artıq imza məktub, imzanın demək ki, məktubun başlığında Gürcüstan Respublikasının prezidentinə, baş nazirə, meşə departamentinə, bir də parlamentə demək imzalanacaqdı, müraciət olunacaqdı ki, ən azından biz seç olmasa sakinlər bilək ki, doğrudan da bu bizim odun yanacağı olan problemi, bizi xalqı müdafiə edən, bizi demək istiləyən təmir edən bir qurum tapılacaq ya yox? Bu problem köçdədir mi, yoxsa rayon səviyyəsindədir mi? Yəqin ki, bizim bu imza toplayıb məktub göndərindən sonra aldığımız cavabda bu bəlli olacaqdır. Qaldı ki, deyirlər ki, bəzi kəndlərdə qaz var. Yəni, bu ola bilsin ki, kənddə bu söhbət çıxıb, ya rayonda çıxıbdır. Qaz olan kəndlərə belə bir şəhərlər də yazırlar ki, ora odun verilməyəcək, çək verilməyəcək. Bunu da sizə xatırladım ki, bilirsiniz ki, bizim hələ Burmaz kəndindən təzə kənddə düzdür qaz çəkilib, kəmərə heç qaz buraxılmayıbdır. Sadaqlıda qaz var. Qaz çox, belə deyim ki, çox bir insanlar o qazı istifadə eləmək üçün heç bir istilik verən peçləri də yoxdur. Bir, qazın o qədər gücü də yoxdur ki, qaz evi isitsin. İkinci, əgər bir evi, bir otağı qızdırmaq üçün 150 lari pul, demək qaz şotçiqi yazırsa da lazım olursa, insanların buna gücü də yoxdur ki, ayda 150 lari versinlər.
Ona görə istər qazı olan kənd olsun, istər olmayan kənd olsun, sadəcə kənd yerlərində ev isitmək üçün odundur. Oduna ehtiyacımız var. Mən gəldim Tiflisdə, demək İsanidə, aşağı İsanin aşağısında baza var. O bazada Tiflis şəhərinin özündə yarılı odunun bir kubu 70 laridir. Düzdür, indi o səviyyədə deyir ki, biz onu alaq, aparaq bütün kəndi təmir edəyik. Sonra bizim Qori zonasında həddindən artıq odun var, çoxdur. Sonra bizim dağ ətəyində yerləşən kəndlərdə əhali odunu yığıb qapıya, onları sərbəst gedib alıb gətirə bilmirlər. Ekologiya demək yolda tutur, bunlara cərimə yazır. Biz keçən dəfə də bunu xahiş eləmişdik ki, bunu demək ki, yerli hakimiyyət rayon rəhbərliyindən bir qərara gəlsinlər ki, hər hansı bir sənət, heç olmasa yazılsın sənət əlində, biz o qapılardan odunları alıb evə gətirə bilək. Bu çətinlikləri aradan qaldırmaq üçün yeganə bizim demək əhalinin ümidi ona qaldı ki, imza toplama aksiyasını biz artıq elan eləyək və imza toplayıb bunu rəhbərlikdən müraciət eləyək ki, sakinlər bugünkü durumu budur, soyuqdadır, onların yanacağı yoxdur. Amma mən çox ümid var idim ki, bizim rayon rəhbərliyi, baş nazirin müşaviri Savalan müəllim, Meşa Departamenti, biz QHT şuralarının rəhbəri önündə, kənd sakinləri önündə söz verdilər ki, bir həftəyə bunu aradan götürəcəyik. Çox xəfsuslar olsun ki, heç bir addım da ərəlləyiş olmadı. Hörmətli rəhbərlər, hörmətli başnazir, başnazirin müşaviri, hörmətli prezident, parlament nümayəndələri, müraciətin bütün rəhbər işçilərinədir. Hamı yaxşı bilir ki, dövlət tərəfindən ayrılan 7 qubudun əhalinin 5%-nə də olsa qismən, demək 5 qubdan verildi, 5 qubdan da qubu 6 lar idi. 6 laridən 5 qubun eləyir 30 lari. Yəni, əhali tərəfindən dövlət büdcəsinə cəmi bir maşın odunda 30 lari pul gedir. Odun da bilirsiniz ki, bugün satılır 600 laridən 1000 lariyə qədər. Yəni, əgər 1000 lariyi götürsək, 1000 laridən 30 lari dövlət büdcəsinə pul gedir. Yerdə qalan 900, demək 70 lari kənar şəxslərin cibinə gedir. Bunun üçün biz keçən dəfə də görüşdə, oktyabrın əvvəllərində Meşə Departamentinin, rayon rəhbərliyinin və baş nazirin müşavirinin yanında biz xahiş elədik ki, bazalar açılsın meşədən odun satışından əlaqədar. Və bunlar söz vermiş ki, bir həftə ərzində bu bazalar da yaranacaq, bu problemlərdən götürüləcək. Əgər biz də ordunda Gürcüstan vətəndaşı dövlətimizin inkişafını da istəyiriksə də, 30 lari dövlətin büdcəsinə gedən, geridə qalan yüzlərlə manat başqa civlərə getməkdənsə də həmi xalqın problemi həll olar yanacaqdan, canlı dincələr, heç olmasa balaları biraz isinər, həm də dövlət büdcəsinə yaxşı pul gedər. Nədən? Mən bilmirəm bu işin başında kimlər durur. Nədən bunun satış mərkəzləri açılmır? Nədən meşə bazaları açılmır ki, insanlar da sərbəst, kimə bir kub lazımsa da bir kub alsın, kimə 10 kub lazım, 10 kub alsın. Ən əsası budur ki, dövlətin büdcəsinə də normal pul gedir. Mən görürəm, Qori zonasında var, Tiflis zonasında var satış mərkəzləri. Ancaq bir dənə sırf Marnel rayonunda, Marnel kəndlərində satış bazası yoxdur. Mən bunu belə də düşünürəm. Bir mən yox, bütün əhali belə düşünür ki, birbaşa hansısa qüvvə əhalini bu qədər sıxışdırır ki, məcbur olaraq əhali ayağa dursun. Biz bunu istəmirik. Biz həmişə dövlətimizin yanında olmuşuq, həmişə dövlətlə bir olmuşuq. Amma dövlətdən də xahişimiz budur ki, ən azından mərkəzdən bir dəfə də gəlsinlər, sırf xalqla görüşsünlər, ictimai təşkilatlarla görüşsünlər. Onlar sırf əhalin içində olan prosesi yaxından görsünlər, izləsinlər ki, ən azından onların vətəndaşları necə yaşayır. İnanın, bizdə hələ insanlar var. Köhnə geyimlərə ehtiyacı var, köhnə əşyalara ehtiyacı var. Yanacaqları bir yana dursun, ayaq yalın, çılpaq, yeməksiz, içməksiz az insanlarımız var. Bugün əllərinə götürüblər, müəyyən-müəyyən, mən deyim ki, belə deyim də, şoy məqsədi ilə müəyyən layihələr həyata keçirirlər. Mən istərdim ki, bu layihələri keçirsinlər, çox uşaqlı analara kömək, sosial problemi aşağı olan insanlara yardım. Əgər doğrudan da götürürsək də Avropa biz
Addım atırıq. Avropada belə kasıb insanlar yoxdur. Biz əvvəlcə insanın kasıblığını aradan götürməliyik. Bu insanlara yardım etməliyik. Bugünkü günü isə bizi hələ kasıblıq olayla dursun, yanacaq problemi də baş alıb gedir. Mən çox xahiş edərdim. Əgər bizim Marnelo rayonunda odun bazası açılsa, bir sadaqlı idim. Sadaqlıda 3000 evdir. 3000 evdən, əgər hər evdən 100 lari dövlət büdcəsinə pul keçsə, bu 300 min pul eləyir. Ancaq bizdə isə həm odundan əziyyət çəkirik, həm dövlət büdcəsinə pul getmir. Maşınlar var, müəyyən maşınlar. Haradansa da çek əldə eləyirlər və bankdan yazılan, hansı ki bankdan çeklər verir, hansı pasportların nömrəsindən yazılıbsa da, meşədən gələn sənəd ağ gəlir. Onlar klendi harada tapdılar, harada satdılar, o klendin pasportun nömrəsini yazırlar. Açıq-açıq görür, ortada burada odun mahnasiyasıdır. Burada sadəcə əziyyət çəkən insanlar olur, kasıplayan isə dövlət büdcəsi olur. Mən rəhbərlərdən xahiş edərdim ki, buna böyük nəzarət yetirsinlər, meşənin bazasını açsınlar, satışını təşkil eləsinlər, Gürcüstanda yetərincə odun var, boldur və əhalini odunla təmin eləsinlər. Yox, əgər doğrudan da bugün Gürcüstanda vəziyyət ağırdır, meşə yoxdur, odun yoxdur, bunu keçən dəfə meşə departamenti demişdi, onda biz bir çox insanlar tapmışıq ki, könüllü olaraq vətənimizə odun gətirmək istəyirlər. O zaman kömürlük, demək vergi haqqını aradan götürsünlər, o iş adamları, biznesmenlər Gürcüstanı vaqonlarla, odunla təmir eləməyə hazırdırlar. Sağ olun, təşəkkür edirəm.